Əziz müdhabimlərim, laboratoriya şəqəqi bu imtahanda düşə biləcək bir neçə tip məntiq tipli tapşırıqlara baxaq bu səfər. Sadəcə bir neçə məsələ həll edəyəcəm. Bunlardan biri boru-hovuz məsələləridir. Əslində boru-hovuz məsələləri 2 tipdə olur. Ən çox sizə düşəcək, hər ikisi doldurur və ya biri doldurur, biri boşaldır. Normalda rəsmi olaraq tənliklərimiz bu formada olsa da, mən sizə Hər ikisi doldurarsa, siz ədədləri bir-birinə vurun, onların cəminə bölün. Biri doldurup, biri boşaldırsa yenə ədədləri bir-birinə vurun və onların böyükdən kiçiyi çıxmaqla müsbət cavab alınacaq zətn bütün hallarda bir fərqinə yenə bölün. Niyə belə e, formada dedim, ənənəvi formada demədim? Bizim bəzən e, müdədiblərimiz humanitar yönümlü təhsilləri olduğu üçün riyaziyyatı qavramaqda çətinlik çəkirlər. Ona görə də mən isə ən qısa yolu bildirdim. İndi biz deyirik ki, burada bir məsələyimiz var. Biri doldurur, biri boşaldır. Bir boru hovuzu 3 saatda doldurur, digəri isə 4 saatda boşaldır. Hovuz neçə saatda dolar? Mən nə dedim? Ədədləri, biri 3 saat, biri 4 saat. Biri-birinə vurun. 4-ü vurun 3-ə. Onları bölün bu ədədlərin fərqinə 4300-sə. 12 4-dən də 3 çıxaram, 1 qalar. Yəni 12-ni də 1-ə bölərəm, nə qalar? 12. Demə 12, 12 saatda dolar. Yaxşı, biz bunun şərtini dəyişəcəyik. Hər ikisi doldursa. Biri 3 saatda, biri 4 saatda iki dənə boru açılıb da hər ikisi doldurur. Biri 3 saatda doldurur, biri 4 saatda doldurur. 10 ÷ 4 * 3 ÷ 4 + 3 12 ÷ 7 saata doldurar. Məncə burdan qaranlıq bir məqam qalmadı. Daha sonra tənasüb tipli məsələlərimiz var. Tənasüb tipli məsələlərdə düşə bilər. Birini yazaq. Tutaq ki, otağın döşəməsinin dəşəməsi olsun 12 kvadrat metr. Və bunun üçün biz bunu rəngləmək üçün bizə ə, 5 kq boya lazımdır. Əgər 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 24 metr 24 olmasın, yazaq 8 metr kvadrat olsaydı, nə qədər boya lazım olardı? Baxın, əziz müəllimlər, Həmişə bu tipli tənasübləri yazarkən eyni adlı elementləri alt-alta yazın. Yəni bax döşəmənin ölçüsü, döşəmənin ölçüsü, ikisini də alt-alta. Biri 12-dir, biri 8-dir. 12-ni rəngləmək üçün nə qədər lazımdır? 5 kq. Kimə nə qədər istifadə olunursa qarşısında yazırıq. Amma 8-ə nə qədər lazım olduğunu bilmirik ki. Xeyr. Onun qarşısına x yazırıq və tənasüb qururuq. Çarpaz yerdə duranları bir-birinə vuracağıq. Yəni 8-i vuracağıq 5-ə, böləcəyik 12-yə. Bu da 40 bölək 12. E, hardasa 3 tam, 12-də 36, 4 qalacaq. Bu da 3 tam, 3-də 1 eliyəcək, çünki 4-ü iqtisad getdiyi üçün. Məncə burdan da heç bir qavranılması çətin olan bir şey olmadı. Eyni addılar alt-alta yazırıq, kiminə nə lazım idisə qarşısına yazırıq, sonra isə tənasüb qururuq. Daha sonra dediyim kimi biz elementar məsellərə baxırıq. Daha çətinləri əlbəttə ki, olur. Bu nümunəvi bir suallardır. İşçi əmək məsələləri. Bunu heç vaxt unutmayın. Bir iş görülərkən nə qədər çox insan iştirak edərsə, işin görülmə müddəti o qədər çox neyliyər? Azalır. Yəni mənim görəcəyim işə nə qədər adam mənə kömək eləsə, onda zaman və görülən iş o qədər azalır. Yəni deməli tərsmütənasiblik var. Tutaq ki, bir işi 6 nəfər 8 günə görür. Əgər 3 nəfər olsaydı neçə günə günə görərdi? Yenə bayaq vurğuladığım kimi, nəyirik eyni adlı elementləri alt-alta yazırıq. 6 nəfər, 3 nəfər, nəfər, nəfər yazıq. İndi tərsinə iş görəcəyik. Biz nə demişdik? Özünə lazım olanları, eyni olanları qarşı-qarşıya yazırdıq. İş əmək məsələləri fərqi olduğu üçün 6 nəfərin qarşısına hətta 8 nəfər yazmalı idi, eləmi? Amma tərs mütənasib olduğuna görə 8-i aşağı düşürük, bura 1x yazırıq. Yəni bayaq necə bizmütənasib yazırdıqsa, burada tərs mütənasib yazırıq. Yəni 6 nəfər 8 üçün idisə, 8-i 6-nın yox, digərinin qarşısına yazırıq. 6-nın qarşısına x yazırıq. Vururuq 6-nı vurduq 8-ə, əlbəttə ki, x-ə vurduğumuz ədədə bölürük, bölürük. 48 3-ə bölürük, demə 16 günə. İndi mən biz sizə başqa bir yoldan deyim. Burda 6 nəfər idi, burda 3 nəfər idi, düzdüm? 6 nəfərdən 3 nəfərə düşmək üçün neçə nəqət nə nəqə, nə qədər demək? Neçə dəfə azalıb? 6-dan 3-ə düşmək üçün 2 dəfə azalıb, düzdüm? Bu sadədir, tərsin mütənasib. Demək, insan sayı nisbətən azalıbsa, gün sayı o qədər dəfə artacaq. 6-dan 3-ə düşüb 8 idisə, olacaq 16. Məsələn, 27 nəfərdən 81 nəfərə qalxıb iş 14 günə görülürdü. İndi neçə günə görüləcək? 14 qoymayaq, 12 qoyaq. İndi neçə günə görüləcək? 81-dən 27-yə çatmaq üçün neçə dəfə artıbdı və nə qədər azalıb? 3 dəfə artıb da, düzdürmü? Əgər 27 81-dən 8 81 səmərə satmaq üçün üst üç dəfə artıbsa, işin görülmə müddəti də üst dəfə azalacaq. Yəni 12 bölək 3 4 qalacaq. Daha sonra yaş məsələləri. Bir dənə də yaş məsələsinə aid nümunə işləyək. Deyir ki, ananın yaşı qızının yaşının yaşından belə yazaq. 8 yaş böyükdür. Əm um, Onların yaşları cəmi 46-dır. 5 il sonra yaşları cəmi nəçə olacaq? Biraz çaşdırıcı yazdım. Baxın, əziz imdadlılar. Ana var, qız var. Ananın yaşı bir x ədədidir, qızın yaşı bir x ədədidir. Kimi fikirləşək. Amma ananın yaşı qızın yaşından 800 yaş böy ola bilməz. Qoy bunu 18 eləyə, heç olmaya. 18 yaş böyükdür yazaq. Qızın üstünə 18 yaş gələndə ananın yaşını alırıq. Gülməli bir sətir yazdım, özümün də gülməyim gəldi buna. Və hal-hazırda bunların yaşları cəmi 46-dır. Birçi 5 il sonra yaşları cəmi nə olacaq? Biz də ayrı-ayrı yaş soruşmuruq ki, elə yaşları cəm deyirmi? Mən heç buranı heç nəzərə almıram. Dostlar yaşları cəmini bilirdim də. Amma bizim müdavimlərin çaşdığı yer, ən əsəbləşdiyim yer 4-ü 5 yazırlar. Necə yəni ananın ömründən keçən 5 il yazıldı. Tutaq ki, bəs qızın ömründən keçən 5 il. Və siz elə fikirləşirsiniz, iki nəfər bir yerdə 5 il yaşayıb. Hərəsi 2 il yarım yaşamayıb. Bunlar ayrı-ayrı da 5 il yaşayıblar. Təzədən üstünə 5 də bir dəcə. 46 + 10 = 56 olacaq 5 il sonra yaşlarının cəmi. Başqa bir dənə yaş məsələsinə baxaq. yaş məsələlərinə uyğun belə bir məsələ yazdım. Deyir, babanın yaşı nəvələrinin yaşının cəminin 3 mislinə bərabərdir. Nəvələr arasında 2 yaş fərq olmaqla, nəvələr arasında 2 yaş fərq olmaqla Aysellə Muraddır. Babanın yaşı 75 olarsa Aysel və Muradın yaşını tapın. Bax, mən Ayselin də yaşını x yazıram, Muradın da yaşını x yazıram. Bunların arasında 2 yaş fərq var. Biri x-dirsə, biri ondan 2 yaş böyükdür, x+2-dir. Babanın yaşı bu iki nəfərin yaşının cəminin, demək cəm, yəni x + x + 2, yəni bu cəminin belə yazaq 3 mislidir. Demək misl deyəndə vuruluq 3-ə. Və babanın yaşı 75-dir. Bura qədər gəlirəm, misalı saxlayıram. Tənlik aldım mı? Yaşları cəmi deyək, biri x-dir, biri x, x, x + 2-dir. Niyə biri x + 2-dir? Çünki aralarında 2 yaş fərq var. Bu olacaq 3 vuraq 2x üstə gələ 2 bərabərdir 75. 3-lə 75-i ixtisara apararam. E, amma 75 yazmazdım, 0 yazardım. E, nə yazardım? 72 yazardım. İndi deyəcəm nəyə görə? 72 dediyimə görə dediyimi. Yox, elə 75 qalsın, yaxşı. 75 qalsın. Köçürüm. 25, yox, elə düzdümüşəm ki, 72 olsa 24. Aha. 72-ni aparım. Burda qalsın 2x + 2 = 24. Çünki vurma bölməmiz birəs qalığı qaldırdı, ona görə dəyişdim. Bu 2x = 24-dən 2-ni çıxıram. 2x = 22 və x-imiz = 11. Çünki 22-ni 2-yə böldüm. Demək, uşaqların yaşının biri 11-dir. Digərincisi də 11 + 2-dir. Demək nədir? 13-dür. Əziz müdaviimlər, elə deyirəm, babanın yaşı, nəvələrin yaşı cəminin 3 mislidir. Nəvələr arasında kəşf fərq var. Demək, birinin yaşı x-dır, birinin yaşı x+2-dir. Babanın obşi ümumi yaşı 75-dir və babanın yaşı uşaqların yaşları cəminin 3 mislidir. Uşağın birinin yaşı x-dır, biri üstə x+2-dir. Topladım. 3-ə vurdum babanın yaşına, bərabər elədim. Alınan tənliyi həll edib bir ədəd x-in qiymətini tapdım, 11, sonra yerinə yazdım və hesabladım. Daha sonra məntiqi bir-iki dənə suala baxaq, məntiqinə əlaqədar bir-iki dənə suala baxaq. bəzən sizə belə üçbucaq tipli misallar verir, məntiq sualları verir və ortadakı bilinməyən ədədin tapılmasını soruşur. Unutmayın, əziz izləyicilər, üçbucaq tipli və ya fiqur tiplilərində təpələrdə duran ədədlərin hamısının arasındakı bir əlaqədən ortadakı ədəd əmələ gələcəkdir. Yəni burdakı ədəd əmələ gələcəkdir. Təpədəki ədədlərə baxırıq. Gəl bunları toplanmalıdır, çıxılmalıdır ya da vurulmalıdır, bölməlidir. 3-nü 5-i toplayıram, 8-i 2-yə vururam, 16. 4-lə 6-nı toplayıram, 10 3-ə vururam 30. Demək, 4-lə 7-ni toplayacam 11, 4-ə vuracam 44. Dədiyim kimi həmişə təfərlərlənin ortadakı ədəd arasında bir riyazi asılılıq olur. Daha sonra bəzən ardıcıllıq tipli düşə bilər. <həlsət> növbədəki ədədi sumuşacağı. Və ya bu tipli ardıcılıqlar verilə bilər. Ardıcılıqdakı ədədlər arasında ya toplama, ya çıxma, ya vurma, ya bölmə və ya həm toplama, həm çıxma, həm vurma və ya bölmə və ya qüvvət yüksəltmə kimi asıllıqlar olur. 1 27 125 256 ədədlərinin ardıcıllığı verilib və növbədəki ədəd soruşulur. Mən diqqətlə baxanda bunun 1-in kubu, bunun 3-ün bura gərə 8-də yazdıq. Onlardır 2-nin kubu, 3-ün kubu, 5-in kubu, ə, bu 4-ün kubu, indi yəni, yer dəşik yazmışıq. Yəni ədədlərin kubları asıllığını olduğunu necədirik? Görürük. Demək, burada 1-in, 2-nin, 3-ün, 4-ün, 5-in kubu varsa, burada 6-nın kubu olacaq. Kubu, 36, 36 da, 6 kub 36 36-nı da 6-ya vuraanda nə olur? 216. M-də də 216-dır. Və digər nümunəyə baxaq. Ədədlər verilib 3, 9, ə, bir täkka düzgün ədədlər qoyaq. 3 10 Aha. Növbəti ədədi soruşur 90. Deməli, ədəd verilib, 4 dənə rəqəm verilib və sonrakı rəqəm soruşulur. Baxaq, burada birinci ədəd, ikinci ədəd, üçüncü və dördüncü ədəd arasının əlaqəni tapaq. Mən 3-dən 10-a çatmaq üçün 3 üstünə 7 gələrəm. Amma 10 üstünə 7 gələndə 31 alınmaz. 3-ü 2-yə vurub üstünə 4 gələrəm. Amma 12-yə vurub üstünə 4 gələndə alınmaz. Amma 3-ü 3-ə vurub üzərinə 1 gəlsəm 10 alaram. 10-u 3-ə vurub üzərinə 1 gəlsəm 31 alaram. 31-i 3-ə vurub üstünə 1 gəlsəm 94 alaram. Demək 94-ü 3-ə vurub üzərinə 1 gələcəm. Ardıcılıqda da birinci ədədin uyğunlaşdığı cavaba bütün cavablar uyğunlaşmalıdır. Yəni biri belə, biri belə düz gələ bilməz. Ələ keçib bu qədər əziz müdavimlər, məntiq dərslərimizə qoşulmaq üçün YouTube kanalımıza abunə ola bilər. Rəy bölməsindən əlaqə nömrəsi əldə edib yazıb əldə eləyə bilərsiniz. İzlədiyiniz üçün çox sağ olun. Əlavə videolar gələcəkdir.